Dillər bir dənə şahın bir qartalı var imiş. Şah deyir, kim mənim qartalımın ölüm xəbərini çatdırsa mənə, öldürəcəm onu. Bir tərəfdən deməsə, deyəcək, niyə demədiz mənə, öldürəcək. Deyəni də bir başqa cür öldürəcək. Bunu da öldürür, onu da öldürür. Onsuz da öldürsə. Axırda bir nəfər tapırlar, sən deyə bilərsən. Deyir, mən deyərəm. Deyirlər, bu qədər sənə pul verir, get şaha dinə. Gəlir, yaxınlaşır. Şaha deyir ki, şah sağ olsun, qartal çörə yemir. Xəbərim var, neçə vaxt çörə yemir. Bunu mən bir alim bir kitabda yazmışdı, oradan götürdüm. Deyir, sən nə danışsan, çörə yemir? Deyir, yox, çörə yemir ki. Deyir, su da içmir, sən xəbərin yoxdur. Deyir, sən nə danışsan, su da içmir? Deyir, vallahi heç uçmur da. Deyir, benim ölüb. Deyir, bak, özün düdün ha, mən demədim.